Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Azərbaycan ordusunun 19-20 sentyabrda Qarabağda keçirdiyi antiterror əməliyyatından sonra hissə-hissə nəzarətə götürdüyü mövqelərin yeni xəritəsi paylaşılıb. NES24 az Global Infoaz xəbər verir ki, sözü gedən xəritəni Əşah Intel kanalı açıqlanan məlumata əsasən hazırlayıb. Aşağıdakı xəritədə yer alan sarı hissələr ordumuzun nəzarətə götürmək üzrə olduğu ərazilərdir.